Azərbaycanda əlilliyi olan şəxsləri maraqlandıracaq xəbərimiz var. Onların dövlət peşə təhsili müəssisələrində təhsil haqqını dövlət ödəyəcək. Bu, əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna dəyişiklikdə öz əksini tapıb. Qanunun 20-ci əlilliyi olan şəxslərin təhsili və peşə hazırlığı maddəsinə təklif olunan dəyişikliyə əsasən, əlilliyi olan şəxslərin dövlət peşə təhsili müəssisələrində ödənişli əsaslarla təhsil aldıqları müddətdə təhsil haqqı dövlət tərəfindən dövlət büdcəsinin vəsaiti hesabına ödəniləcək.